Azərbaycanımızdan əziyyət çəkib gəlibdi məclisimizə. Çox-çox xahiş edirəm. Alqışlarla. Halidə Ziyad xanımı gəlir. Axşamınız xeyir olsun xanımlar, beylər. Hər birinizi xoş gördük özəl, gözəl günündə. Ve bizim gözəl balamız, özürüm. Aliyə balamızın şərəfinə gözəl bir musiqi hədiyəsi olsun mən almaz xanıma. Aliyənin adını yazılıb amanı. Nə yaxşı oldu, ömrümüzə gül saçır Aliyə qızım. Bizim ailənin ən sevimlisi. Həyatımıza xoş gəldin Aliyə qızım. Sən gəlişin nə yaxşı oldu, ömrümüzə gül saçır Aliyə qızım. Bizim ailənin ən sevimlisi. Həyatımıza xoş gəldin Aliyə qızım. Sən bizim aləmizin ilki, qədəmin mübarəkdir Aliyə. Sənə bəsdir hamı sevgi, göz açandan həyata Aliyə. Sən bizim aləmizin ilki, qədəmin mübarəkdir Aliyə. Sənə bəsdir hamı sevgi, göz açandan həyata Aliyə. Bravo, gözü doyunca görəsiz inşallah. Sen sevimlisin, şirin şeker payısan Aliyə kızım. Benim bu mahnım nenen almazdan, hediye olsun sana Aliyə kızım. Sen bizim alemizin ilki, kedemin mübarekte Aliyə. Sene besteyir hamı sevgi, göz açandan hayata Aliyə. Sen bizim aramızın ilki, kedemir mübarek Aliyə. Sene besteyir hamı sevgi, göz açandan hayata Aliyə. Bir daha təbrik edirik, xanımlarımız eləşməsinlər, ha? Bəlkə canlı. Və Aidə Ziyad xanlıq, xahiş edirəm, gözəl bir alqışlayan qonağımızı. Belə deyim də bir Rusiya sevgisi, Rusiya qonağı, Rusiya qonağı. Möhtəşəm, çox sevdim. Almaz xanımı qiyabi tanıdım, danışıqlarımız oldu. Səmimiyyətinə çox vuruldum həqiqətən. Və bir kəlmə söylədi ki, nəvəmin doğum günüdür. Və mən də istədim ki, hədiyə olsun sizlərə.